Martın 29-da Bakı Musiqi Akademiyasında 31 mart Azərbaycanların soyqırımı gününə həsr olunmuş anım mərasimi keçirilib. Əvvəlcə faciə qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Təhsil Naziri müavini Firudin Qurbanov Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 1918-ci il Azərbaycanların soyqırımının 100 illiyi haqqında imzaladığı sərəncama əsasən Erməni silahlı dəstələrinin Azərbaycanlara qarşı törətdikləri bəşəri cinayətlər barədə həqiqətlərin ölkə və dünya ictimaiyyətinə daha dolğun çatdırılması məqsədi ilə müvafiq tədbirlər planının təsdiq edildiyini və bu istiqamətdə silsilə tədbirlərin təşkil olunduğunu vurğulayıb. Nazir müavini tariximizin qan yaddaşına çevrilən 31 mart hadisələrinin xalqımız tərəfindən heç vaxt unudulmayacağını əminliyini bildirib. Anım tədbirində soyqırma gününə həsr olunmuş ədəbi bədii kompozisiyalar təqdim olunub, incəsənət nümayəndələri, beynəlxalq müsabiqə laureatları, tələbələr tərəfindən Fikrət Əmirov, Qara Qarayev, Arif Məlikov, Fərhad Bədəlbəyli və digər bəstəkarların əsərləri səsləndirilib.